Dövlət başçısının sərəncamına əsasən avqustun 23-dən Bakıdakı Dost mərkəzlərində fəaliyyət göstərən Vahid Əlaqələndirmə Mərkəzinə şəhid ailələrinin üzvləri, müharibədə sağlamlığını itirmiş şəxslər və müharibə iştirakçılarından ibarət 344 nəfər artıq ötən dövr ərzində müraciət edib. Prezident İlham Əliyevin fərmanı ilə Vahid Əlaqələndirmə Mərkəzinin yaradılması şəhid ailələri və qazilərə əmək, məşğulluq, sosial müdafiə, tibbi sosial ekspertiza, rehabilitasiya, müalicə, müayinə, eləcə də digər sahələrdə xidmətlərin ümumilikdə 7 qurum üzrə 26 xidmətin bir pəncərədən operativ və şəffaf vətəndaş məmnunluğu prinsipləri əsasında göstərilməsinə xidmət edir. Təyyar formada da xidmətlərin göstərilməsi nəzərdə tutulur. Əgər öz sağlamlığı ilə əlaqədar mərkəzə yaxınlaşa bilməyən bir vətəndaşımız varsa, 142 çağır mərkəzinə müraciət etməklə bunu bildirsin və mərkəzlər tərəfindən vətəndaşımıza xidmət göstəriləcəkdir. Vahid Əlaqələndirmə Mərkəzinə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi üzrə 39 müraciət, Müdafiə Nazirliyi üzrə 194 müraciət, Səhiyyə Nazirliyi üzrə 17 müraciət, Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidməti üzrə 23 müraciət, Yerli İcra Hakimiyyəti Orqanları üzrə 29 müraciət, Dövlət Sığorta Komersiyası Şirkəti üzrə 42 müraciət daxil olub. Xidmət növlərimiz 5 xidmət növ Müdafiə Nazirliyində fəaliyyətdədir. Ən çox müharibə veteranı vəsiqəsi ilə və təltiflərlə bağlı müraciətlər olur. Bununla yanaşı şəhid ailələrinə də xidmət bizdə şəhid araşlarının verilməsi ilə bağlı, şəhid ailəsi statuslarının verilməsi ilə bağlı bu kimi müraciətlər də bizdə operativ şəkildə keçirilir. Vətən müharibəsində iştirakçısıyam və vətən müharibəsi iştirakçısı kimi veteran da olmalıydım. Ona görə müraciət etdim ki, bu veteranlığına bağlı həm vəsiqəmi ala bilim, həm də ki, həmin o siyahıda özümü görə bilim. 142 çağrı mərkəzi tərəfindən isə Vahid Əlaqələndirmə Mərkəzinin fəaliyyəti ilə əlaqəli 95 müraciət cavablandırılıb. Vəfa Ağabalayeva, Elşad Heydərov, Xəbərlər.